İnnel hamdelellahi nahmeduhu ve nestainuhu ve nestağfiruhu ve na'uzu billahi min şururi enfusina ve min seyyiati amalina. Men yehdihillahu fela mudille leh ve men yudlil fela hadiye leh. Ve eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Deməli, əxlaq mövzusundayıq. Gözəl əxlaqlar barəsində, yəni gözəl əxlaqlar haqqında hədislər götürürük və birinci götürdük əxlaq haqqında. İndi isə valideynlərə itaət, valideynlərə yaxşılıq. Mən gözəl əxlaq mövzusunda başda gələn yaxşılıqlardan, gözəl əxlaqdan, öndə sayılanlardan valideynlərə yaxşılıq. Çünki valideynlər insanlar içərisində gözəl davranılmağa, gözəl əxlaq, uca ədəblərlə davranılmağa ən haqlı, ən layiq insanlardır. Və necə də olmasın, Allah Teala valideyn haqqını bir çox yerdə öz haqqı ilə yanaşı zikr edir. İsra surəsi 23-cü ayədə Allah Teala buyurur: "Və qad rabbuka alla ta'budu illa iyyahu və bil valideyni ihsana." Rəbbin buyurdu ki, yalnız ona ibadət edin və valideynlərə yaxşılıq edin. Və həmçinin Ən'am surəsi 151-ci ayədə "Qul ta'alu atlu ma harrama rabbukum aleykum." De ki, gəlin, Rəbbiniz sizə nəyə haram etmişdir, onu sizə oxuyum. Ona heç bir şey şərik qoşmayın və valideynlərə yaxşılıq edin. Həmçinin Nisa 36-da buyurur: "Və abudullaha və la tuşriku bihi şey'an." Yalnız Allah'a ibadət edin və heç bir şey ona şərik qoşmayın. "Və bil valideyni ihsanan." Valideynlərə yaxşılıq edin. Həmçinin Luqman surəsində "Enişkurli və li valideyke ileyyel masir." Mənə şükür et və valideynlərə təşəkkür et, sən valideynlərinə və son dönüş də mənədir. Və bu barədə ayələr çoxdur və İmam Buxari rahimehullah Əl-Ədəbul Mufrad kitabında kitabını Birrul Valideyn, valideynlərə yaxşılıq mövzusuyla başlayır. Və bu da İmam Buxari tərəfindən bir diqqətdir ki, valideynlər insanlar içərisində ədəblə davranılmağa, gözəl davranışa ən layiq insanlardır. Sanki demək istəyir ki, ey İslam şəriətinin ədəblərini oxuyan, İslam əxlaqlarını öyrənən insan, bil ki, bu ədəblərə, bu əxlaqlara ən layiq insanlar valideynlərdir. Valideynlər yoldaşlığa, gözəl davranışa ən layiq insanlardır. Və uca ədəblə, gözəl əxlaqla davranmağa ən haqlı insanlardır. Və müsəlmandan da tələb olunur ki, Allahın qulları ilə, insanlarla gözəl davransın. Lakin valideynlər isə insanlar içərisində ən haqlılardır. Abdullah ibn Məsud deyir, soruşdum Allah Resulü sallallahu aleyhi və səlləmdən, əməllər içərisində əməllərdən Allaha ən sevimlisi hansıdır? Dedi ki, əs-salatu alə vaxtihə, vaxtında qılınan namaz. Dedim ki, sonra hansı? Dedi, valideynlərə yaxşılıq. Dedim ki, sonra hansı? Dedi, sonra Allah yolunda cihad. Və sonra deyir ki, Abdullah ibn Məsud, bunları mənə Allah Resulü sallallahu aleyhi ve sellem danışdı. Əgər artırmasını istəsəydim, artırardı. Yəni, istəsəydim ki, sonra hansı artırardı. Və bu da bildirir ki, sahabələr İslamda, şəriətdə gözəl ədəblər, əxlaqları və Allah Teala'nın razılığını əldə etmək üçün lazım olan əməlləri öyrənməyə həris idilər. Allah sevgisi nə ilə əldə olunur, bunu bilməyə həris idilər. Və Allaha ən sevimli əməl hansıdır? Onu öyrənirdilər. Və bu da onların xeyri olan rəğbəti istəyindəndir. Ki, onlar Allahın ən sevdiyi əməllər hansıdır? Allaha yaxınlaşdıran işlər hansıdır? Onu öyrənirdilər. Ki, öyrənib əməl etmək üçün. Və bununla da Allah Teala'nın sevgi və razılığını əldə etməyə çalışırdılar. Və Allah Resulü sallallahu aleyhi ve sellem də
hədisdə gəlir, dua edib deyərdi ki, və əsəluke hubbək və hubbə mən yuhibbuk. Mən səndən sənin sevgini istəyirəm və səni sevənləri sevmək istəyirəm. Və hubbə əməlin yuqarribuni ilə hubbik. Və sənin sevginə yaxınlaşdıran, məni sənin sevginə yaxınlaşdıran əməli sevmək istəyirəm. Allah Teala'dan Allah sevgisini və həmçinin Allahı sevənləri sevməyi və bir də Allah Teala'ya yaxınlaşdıran əməlləri sevmək istəyir. Və bu hədisdə bildirir ki, imanın şöbələri var. İmanın xislətləri vardır və əfsəllikdə bir-birindən fərqlənir. Yəni, imanın şöbələri hamısı eyni dərəcədə deyildir. Necə ki, Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, iman 70 neçə hissədən ibarətdir və yaxud da 60 neçə hissədən, şöbədən ibarətdir. Ən əfsəli, ən üstünü la ilahe illallah kəlməsidir. Ən aşağısı isə yolda əziyyət verən şeyi götürməkdir. Həya da imandan bir şöbədir. İmanın şöbələri vardır. Eləsi var ki, ən üstündür, eləsi var aşağıdır və ən üstün olan Allaha ən sevimli olandır. Ən üstün olan, ən sevimli olandır. Baxmayaraq ki, hamısını Allah ilə sevir. Və Allah Resulü sallallahu aleyhi ve sellem də bu əməllər içərisində ən üstün olanları zikr edir ki, vaxtında qılınan namaz və sonra valideynlərə yaxşılıq. Və üçüncü də Allah yolunda cihad. Və valideynlərə yaxşılığı Allah yolunda cihaddan önə çəkir. Və bununla da bildirir ki, Allah yolunda cihad etmək istəyən insan valideynlərinin izni olmasa gedə bilməz. Mütləq Allah yolunda döyüşməyə getmək üçün valideynlərin hər ikisinin razılığı, izni lazımdır. Necə ki, başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ləkə əbavani, sənin ata-anan varmı? Deyir ki, bəli. Onda onlara xidmətlə cihad elə. Yəni, cihada getmək üçün izin istəyəndə Allah Resulü sallallahu aleyhi ve sellem o kişiyə belə cavab verir. Bu da bildirir ki, valideyn haqları əzəmətlidir və valideynlərə xidmət etmək, yaxşılıq etmək İslamda tələb olunan əməllərdəndir. Və burada birrul valideyn keçir. Bir sözü, yəni bütün yaxşılıqları özündə şamil edən kəlmədir. Bütün gözəl davranışlar, gözəl əxlaqlar və insan valideynlərə gözəl davranışla rəftar etməlidir, gözəl sözlə, gözəl ədəblərlə, uca əxlaqlarla, onlara itaat etməklə və onların üzünə ağ olmaqdan çəkinməklə. Abdullah ibn Amr deyir, Allah Resulü sallallahu aleyhi ve sellem buyurmuştur, Ridar Rabbi fi ridal valid. Allahın razılığı valideynin razılığındadır. Və səxatur Rabbi fi səxatil valid və Rəbbin qəzəbi valideynin qəzəbindədir. Burada valid keçir. Valid, yəni lüğəti mənada doğan deməkdir. Yəni valideyn ərəb dilində iki ata-anaya deyilir və valid adətən ataya deyilir, validə anaya. Lakin biri gəldi, alimlər deyir ki, hər ikisini də özündə şamil edir. Mənası odur ki, kim valideynlərini razı salarsa, artıq Allah Teala ondan razı olmuş olur. Və kim də valideynlərini qəzəbləndirərsə, Allah Teala'nı qəzəbləndirmiş olar. Və valideynin də razılığını övlad tələb etməli, ummalıdır və valideyni qəzəbləndirən işlərdən uzaq durmalıdır. Lakin bu o demək deyil ki, günah və asilikdə onlara itaat etsin. Allah Teala buyurur: "Və in cahadaka ala an tushrika bi ma laysa laka bi ilmun fala tuti'huma." Əgər o ikisi, yəni valideynlər səninlə mübarizə aparsalar, səninlə cihad etsələr, mənə elmin olmayan bir şeyi şərik qoşmaq üçün onlara itaat etmə. Dünyada, dünyavi işlərdə onlarla yaxşı davran. Yəni insan günah və asilikdə valideynə itaat eləmir, lakin valideynlərini razı salmağa çalışır.
onlarla gözəl davranmaqla, uca əxlaqlarla, yaxşılıqla, gözəl sözlərlə itaat eləmir, lakin gözəl davranır. İtaat eləməməsi günah məsələdə, yəni asilikdə itaat eləməməsi o demək deyil ki, acılamalı, kobudlamalıdır. Kobudlamaq, acılamaq, səsi ucatmaq olmaz, lakin günah və asilikdə itaat da olmaz. Bəhz İbn Hakim deyir, atasından rəvayət edir, o da babasından. Dedim ki, ey Allahın elçisi, mən əbarru, yəni kimə yaxşılıq edim? Deyir, anana. Dedim ki, sonra kimə? Dedi ki, anana. Dedim, sonra kimə? Dedi ki, anana. Dedim, sonra kimə? Dedi ki, sonra atana, sonra daha yaxın olanlara. Və bu hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm anaya yaxşılığa rəğbətləndirir, həvəsləndirir və ananın xüsusi haqqının olduğunu bildirir. Ki Allah Teala atadan çox anaya haqq vermişdir ki, övlad üzərində haqqı vardır. Anaya Allah Resulü sallallahu əleyhi və səlləm 3 dəfə deyir. Yəni sanki 3 qat haqqı vardır. Və bu bildirir ki, ananın xüsusi haqqı vardır övlad üzərində. İtaat etməsi və ona yaxşılıq etməsində. Çünki ananın məşəqqəti, çətinliyi atadan daha çoxdur. Və sahabə Peyğəmbər sallallahu əleyhi və səlləmdən soruşanda ki, yəni yaxşılığa daha layiqli kimdir? Kimə yaxşılıq edim? İnsanlar içərisində kimdir ən haqlısı, ən layiqlisi ki, mən ona yaxşılıq edim? Ki birinci növbə kim gəlir? Və onda Allah Resulü sallallahu əleyhi və səlləm ananı zikr edir. Və bu hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm 3 dəfə zikr eləyir. Və hər dəfə də sahabə təkrarlayır, deyir, sonra kimə yaxşılıq edim? Yəni bilmək istəyir ki, yaxşılığa layiq olan kimlərdir? 3 dəfə Peyğəmbər sallallahu əleyhi və səlləm anan, anan deyir və 4-ündə isə ataya. Və bu da ananın dərəcəsinin, məqamının əzəmətli olduğunu və onun yaxşılığa, gözəl davranışa daha layiq olduğunu bildirir. Və ana-ata haqları haqqında ayələr zikr olunur və Allah Teala ayələrin bəzilərində ananı xüsusi olaraq zikr edir. Ananın məşəqqəti, ananın əziyyəti zikr olunur, amma atanın məşəqqət və əziyyəti zikr olunmur. Çünki ananın, yəni övladın dünyaya gəlməsi, övladın böyüməsində ananın əziyyəti, məşəqqəti atadan daha çoxdur. Allah Teala buyurur: "Və vassaynal insane bi valideyhi ihsana." Biz insana buyurduq valideynlərinə yaxşılıq etməyi. Hamalathu ummuhu kurhan və vada'athu kurha. Anası onu çətinliklə daşımış, yəni bətnində və çətinlik, məşəqqətlə dünyaya gətirmişdir. Və hamluhu və fisaluhu 30 şəhra. Və onun, yəni ana bətnində daşıması və süddən ayrılması 30 aydır. Və Loğman surəsində buyurur: "Vassaynal insane bi valideyhi." Biz insana valideynlərə yaxşılıq etməyi tövsiyə etdik, buyurduq. Hamalathu ummuhu vahnan ala vahnin. Anası onu zəiflikdən zəifliyə daşımışdır. Yəni anası özü zəifliyə övladını bətnində daşıyır. Və fisaluhu fi amin. Və onun süddən ayrılması 2 ildir. Və bu ayələri fikirləşəndə insan görür ki, burada uca mənalar vardır. Allah Teala bu ayələrdə bildirir ki, ana üçün 3 iş, 3 məsələ, əzəmətli məsələ anaya olmuşdur, hansı ki atada bu yoxdur. Birincisi, bətnində daşımaq və onun ağırlığı. İkinci, dünyaya gətirmək və onun şiddəti, doğuş sancıları. Üçüncüsü isə süd vermək və bu müddət ərzində olan yorğunluq, yuxusuzluq, çətinlik. Və bu üçü anada olub, atada isə bunların heç biri yoxdur. Və ona görə ananın haqqı 3 qatdır. Yaxşılıqda,
övladın anasına yaxşılıq etməsində haqqı 3 qat atadan daha çoxdur. Və bu ayələrdə, bu 2 ayədə Allah Teala insanın diqqətini cəlb edir ki, insan yaxşılığı anasına daha üstün eləsin, daha çox etsin. Ki insanın, yəni bu böyümüş, yaşa dolmuş insanın əvvəli, Allah Teala onun əvvəlini zikr edir. Ki ana nə əziyyətlə onu daşıyıb, dünyaya gətirib və süd vermişdir. Və bu da insana, anaya itaat etmək, ona yaxşılıq etməyə yardım edən səbəblərdəndir. Və bundan qafil olmaq, insanın bir xəbər olması və insan bu şeyləri düşünməməsi anaya yaxşılıq etməmək və ananın üzünə ağ olmağa aparan səbəblərdəndir. Ona görə insanlar içərisində, yəni insanlar müxtəlifdir və görürsən ki, öz dostları, tanışları ilə, yoldaşları ilə yaxşı rəftar edir, öz həmyaşıdları ilə gözəl rəftar edir və onlarla gözəl danışır, gözəl sözlər istifadə edir, danışarkən zarafatdan istifadə edir, onların könlü xoş olsun deyə, lakin öz doğma anasına qarşı isə bunun heç yarısını vermir. Halbuki ana və ata bu gözəl davranışa daha layiqdir. Və elə övlad da var ki, anasına qarşı çıxır, anasına əziyyət verir və atasını incidir. Və Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, sonra ən yaxın olan qohum kimdirsə, ən yaxın insana yaxşılıq elə. Ki, insan qohumlarda ən yaxın olana daha yaxşılıq etməlidir. Əgər ana, yəni yaxşılıqda, yaxşılıq olunmağa daha layiqdirsə atadan və qohumlarda da elədir. Qohumlarda da misal olaraq Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, "Əl-xalətu bi mənziləti Xala ana dərəcəsindədir. Yəni xalanın xüsusi haqqı vardır. Və başqa hədisdə buyurur ki, xala anadır. Yəni xala anadır. Və bu məsələdə də alimlər deyir ki, görsən xala öz bacısı uşaqlarına qayğı göstərir. Başqalarına nisbətdə. Sanki bir anadır. Və onlarla gözəl davranır, sanki öz övladlarıdır. Allah Resulü sallallahu aleyhi ve sellem'den rivayet olunur ki, Ebu Hureyre deyir, bir kişi gəlir Peyğəmbər sallallahu aleyhi ve sellem yanına və deyir ki, "Mə tə'muruni, sən mənə nə əmr edirsən?" Və Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, "Birra ummək, anana yaxşılıq et." Sonra yenə kişi təkrar soruşur. Yenə deyir ki, "Birra ummək, anana yaxşılıq et." Yenə kişi soruşur. Deyir ki, "Anana yaxşılıq et." Və 4-cü dəfə soruşanda deyir ki, "Birra əbək, atana yaxşılıq et." Və bu da əvvəlki hədisə bənzər hədisdir ki, 3 dəfə Peyğəmbər sallallahu aleyhi ve sellem anaya yaxşılıq, anaya itaat əmridir və 4-cündə isə ataya. Ata ibn Yəsər deyir ki, Abdullah ibn Abbasın yanına bir kişi gəlir və deyir ki, "İnni xatabtu imraətən, mən bir qadınla evlənmək istədim, elçi düşdüm." Və o da mənimlə evlənməyə imtina etdi, evlənmək istəmədi və məndən başqasına razılıq verdi, onunla evlənməyə razılıq verdi və onunla nikahlanmağı istədi. Və mən də qısqandım o qadını sevdiyi üçün və onu öldürdüm. Və İbn Abbas'a deyir ki, mənim tövbəm varmı? Tövbəm qəbul olunurmu? Və Abdullah ibn Abbas ona deyir ki, anan sağdır. Deyir ki, yox. Və onda deyir ki, Allaha tövbə et və bacardığın qədər yaxşı əməllərlə Allaha yaxınlaş. Və sonra Rabi deyir ki, mən getdim və Abdullah ibn Abbas'tan soruşdum. Dedim ki, nə üçün onun anasının sağ olmasını soruşdun? Və o da dedi ki, inni la a'lemu amelen aqraba ilallahi min birri validə. Abdullah ibn Abbas deyir ki, mən
anaya yaxşılıqdan, anaya itaətdən daha gözəl, daha yaxşı əməl tanımıram, bilmirəm ki, Allaha yaxınlaşdırsın. Yəni, Allaha yaxınlaşdıran əməllər içərisində anaya itaət, anaya yaxşılıqdan başqa bir əməl bilmirəm. Və bu da əzəmətli bir əsərdir. Abdullah ibn Abbasdan ki, ananın haqqının nə qədər uca olduğunu bildirir və anaya davranışın mühümlüyünü açıqlayır. Və anaya itaətlə insanın günahları bağışlanır, hətta adam öldürməsi belə. Günahlar bağışlanır və Allah təalanın razılığını insan əldə edir. Və bu kişi gəlir, deyir ki, mən bir qadınla evlənmək istədim, təklif etdim, lakin qəbul etmədim və məndən başqasına razılıq verdi. Başqasının həyat yoldaşı olmaq istədim. Mən də qısqandım və onu öldürdüm. Və bu da bildirir ki, insanda olan qeyrət hissi, qısqanclıq hissi əgər şəriətin qayda qanunu ilə cilovlanmasa, insanı böyük günahlara aparır. Əgər Quran və hədislərlə insan bağlamasa öz hissiyatını, insanı həlak yollarına aparır. İnsan öz hissiyatını, öz duyğularını Quran və hədislər çərçivəsində saxlamalıdır. Quran və hədislərin həddindən çıxmağa icazə verməli deyildir. Və sonra kişi deyir ki, mənim tövbəm varmı? Və bu bildirir ki, insan günahı nə qədər olsa da heç vaxt ümid kəsməməlidir. Allah təala rəhmətindən ümid kəsmək olmaz və tez hər hansı bir günah və yaxud da bir problem olubsa elm əhlindən soruşmalıdır. Necə ki, bu kişi gəlir, Abdullah ibn Abbasdan soruşur. Və Allah təala buyurur Nəhl surəsində: "Fəsəlu əhlə zikri in kuntum la ta'lamun." Əgər bilmirsinizsə elm əhlindən, zikr əhlindən soruşun və zikr əhli də alimlərdir. Çünki kim günaha düşdüsə əgər və günah ona ağır gəlir, o haram ona ağır gəlir və istəyir ki, xilas olsun. İstəyir ki, xilas olsun Allahla görüşməmişdən əvvəl, ölüm gəlməmişdən əvvəl və başqasından soruşmalıdır, xüsusən də elm əhlindən. Və elm əhli olmasa, alimlər olmasa, ola bilsin el adamdan soruşar ki, o adam biraz da onu ümidsiz eləyər. Amma insan hər adamdan soruşmalı deyil. Və bu da Allah Teala'nın müvəffəqiyyətidir insana ki, Abdullah ibn Abbasdan soruşur. Hansı ki, Abdullah ibn Abbas ümmətin alimlərindəndir. Yəni, başqa adamdan soruşsa, insan daha da pis ola bilər. Necə ki, 99 adamı öldürən kişi tövbə etmək istəyir, peşman olur, 99 adam öldürüb və soruşur ki, mənim tövbəm varmı? Gəlir bir rahibin yanına, bir abidin, keşişin yanına gəlir. Yəni, alim olmur, fəqih olmur, rahib olur, abid olur. Kitab əhlindən olan və ondan soruşur, deyir ki, mənim tövbəm varmı? O deyir ki, yox, sənin tövbən yoxdur. Yəni, 99 adamı öldürüb deyə fikirləşir ki, bu nə tövbəsi olar? Və o kişi də onu da öldürür və yüzü tamamlayır. Və sonra ən elmli insana haqqında soruşur, axtarır və onu göndərirlər bir alimin yanına və o da deyir ki, mən 100 adam öldürmüşəm. Tövbəm varmı? Deyir ki, bəli, səninlə tövbə arasına kim mane ola bilər ki? Lakin de filan yerə get, orada Allaha ibadət edən insanlar var, salih insanlar var, onlar Allaha ibadət edirlər, sən də onlarla birlikdə Allaha ibadət et və öz yerinə, öz yaşadığın yerə qayıtma, çünki ora pis yerdir, yəni əhli insanlar pisdir. Və bu da bildirir ki, insan günahlardan tövbə etdisə, günahları xatırladan yeri, məkanı və alətləri tərk eləməlidir. Və həmçinin günahlara insanı sövq edən yoldaşları tərk eləməlidir. Əgər insan tövbə etdisə, Allaha döndüsə, pis insanlardan, günah əlindən uzaq olmalıdır. Və o kişi də, o alim kişi də onu yönəldir ki, filan yerə get və tövbə yolunu göstərir, ona nəsihət edir. Və o da yola çıxır və yolda ölüm gəlir.
və o insan ölür və onun ruhunu almaq üçün rəhmət mələkləri ilə əzab mələkləri ixtilaf edir. Rəhmət mələkləri deyir ki, o tövbə edərək qəlbi ilə Allaha üstürah gəlmişdir. Əzab mələkləri deyir ki, o heç vaxt xeyir əməl etməmişdir. Və mələk gəlir insan surətində və onu öz aralarında hakim təyin edirlər. O deyir ki, ölçün gedəcəyi yerlə hardan çıxıbsa çıxdığı yerin arasındakı məsafəni hansına daha yaxındsa ora tərəf hesablayın, götürün və ölçürlər, görürlər ki, gedəcəyi yerə daha yaxındır. Hara getmək istəyirsə, onda rəhmət mələkləri onun canını alır. Və Abdullah ibn Abbas da o kişiyə deyir ki, anan sağdır. Yəni sənin anan həyatdadırmı? Çünki ananın həyatda olması insan üçün böyük sərvətdir. Günahlarının bağışlanması üçün fürsətdir. Və Allahın razılığını əldə etmək, uca dərəcələri qazanmaq üçün insana böyük bir qapı fürsətdir. Deyə, anan sağdırmı? Və rəvayət edən Ata ibn Yəsər də gözləyir. Münasib vaxt olanda gəlir Abdullah ibn Abbasın yanına və ondan soruşur. Və kişi deyəndə ki, mənim anam sağ deyil, ölübdür, yenə də Abdullah ibn Abbas onu ümidsiz eləmir. Demir ki, daha başqa bir şey yoxdur. Deyir ki, Allaha tövbə et və bacardığın qədər salih əməllərlə Allaha yaxınlaş. Və insan, yəni Allahı tanıyan insan, dində fəqih olan insan da insanlarla davranışı belə olmalıdır. İnsanları Allahın rəhmətindən ümidsiz etməməlidirlər. Və sonra deyir ki, Allaha tövbə et, yaxşı əməllər et, bacardığın qədər. Və insan tövbə etsə əgər, günahlardan çəkindisə, sadiq şəkildə Allaha dönməli, tövbə etməlidir, peşman olmalıdır, günahdan uzaqlaşmalıdır və bir daha o günaha dönməmək üçün qərar verməlidir. Və ikincisi isə, əgər insan tövbə edibsə, günahlardan çəkinibsə, yaxşı əməlləri çoxaltmalıdır. Əgər insan qeybətdən tövbə edibsə, dilini zikirlər, Quran oxumaq və bu cür çoxaltmalıdır. Və yaxud da başqa hər hansı bir günahlardan uzaqlaşıbsa, əvəzində yaxşı işləri artırmalıdır. Və Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, ətbi'is seyyiyyətəl həsənətə təmhuhə. Pisliyin ardınca yaxşılıq et ki, onu silsin. Və Allah da buyurur, innəl həsənət yudhibnə seyyiyyətə. Həqiqətən yaxşılıqlar pislikləri yuyub aparır. Və Abdullah ibn Abbas ona tövbəsində sadiq olmağı buyurur. Yəni etdiyi günahdan uzaq olmaq, Allaha tövbə etmək və bir də yaxşılıqlar et, yaxşı əməllər et. Və ravi deyir ki, gəldim Abdullah ibn Abbasın yanına. Və Ata ibn Yəsar deyir ki, gəldim və dedim ki, nə üçün soruşdum? Və bu da sələflərin halı idi ki, tələsmirlər. Dərhal orduca soruşmur. Gözləyir, münasib vaxt olanda gəlir soruşur. Və deyir ki, nə üçün ondan anasının sağ olmasını soruşdum. Və Abdullah ibn Abbas deyir ki, mən Allaha daha çox yaxınlaşdıran anaya itaətdən başqa bir əməl bilmirəm. Və anaya itaət, anaya xidmətdə durmaq böyük əzəmətli savabdır. Allah yanında dərəcəsi ucadır. Və Quranda da Allah Teala bu barədə bildirmişdir. Və Abdullah ibn Abbas'tan başqa əsər var. Deyir ki, mə min muslimin ləhu validəni musliməni yusbihu ileyhimə muhsinən. Hər hansı bir müsəlmanın iki, yəni ata-anası varsa və onlara yaxşılıq etməklə sabahlayırsa, Allah Teala ona cənnətdən iki qapı açar. Əgər biri varsa bir qapı. Əgər onlardan birisini qəzəbləndirərsə, Allah ondan razı olmaz. Nəhayət, valideynlərindən birisi ondan razı olmadıqca. Və deyirlər ki, hətta valideynlər övlada zülm eləsə belə, deyir ki, hətta valideynlər
övlada zülm etsə belə. Burada saxlayaq. Allah Teala'dan istəyirəm ki, bizi eşidib yaxşısına tabi olanlardan etsin. Və Allah Teala əgər valideynlər sağdırsa onlara rəhm etsin, onları dində sabit etsin və ölmüşlər isə Allah Teala rəhm eləsin, günahlarını bağışlasın. Allah sizə də bərəkət versin. Subhanəkə Allahumma və bihamdik. Əşhədü ən la ilahə illə əntə əstəğfiruka və etûbü ileyk.